İyul ayı sizə iş və kariyera sahəsində fürsətlər təqdim edə bilər. Yeni layihələrə başlaya və ya mövcud biznesinizi təkmilləşdirə bilərsiniz. Lakin iş qrafikinizin sıx olması səbəbindən vaxtın idarə edilməsinə diqqət yetirməli ola bilərsiniz. Şəxsi həyatınızda da bəzi çətinliklərlə üzləşə bilərsiniz. Münasibətlərdə açıq ünsiyyət quraraq münaqişələrdən qaça bilərsiniz. Özünüzə vaxt ayırmağı unutmayın. Bu təkcə fiziki sağlamlığınız üçün deyil, həm də ruhi sağlamlığınız üçün vacibdir. 3 iyul 2023-cü ildə tam ay baş verəcək. Kariyeranızda və iş həyatınızda mühüm dönüş nöqtəsi ola bilər. Bu tam ay sizin üçün yeni imkanlar və yüksək mövqelər gətirə bilər. Ancaq bu proses zamanı səbirli olmağınız lazım ola bilər. Kariyera sahəsində bəzi çətinliklərlə qarşılaşa bilərsiniz, lakin bu sizə təcrübə qazandıra və özünüzü daha da təkmilləşdirə bilər. Bundan əlavə, bu tam ay ailənizə və şəxsi həyatınıza da dəyişikliklər gətirə bilər. 10 iyul 2023-cü il sevgi həyatınızda aktiv bir dövrə işarə edə bilər. Bu müddət ərzində flört etmək istəyiniz arta bilər və yeni insanlarla tanış ola bilərsiniz. Ancaq bu prosesdə tələsməməyə diqqət edin. Münasibətlərdə balanslı və möhkəm addımlar atmaq vacibdir. Partnyorunuzla emosional olaraq daha yaxın olmaq üçün səy göstərməli ola bilərsiniz. Əgər subaysınızsa, uyğun münasibət axtarışında düzgün addımlar atmağın vaxtı gələ bilər. 20 iyul 2023-cü ildə Mars və Saturnun qarşı durması söz mövzusu olacaq. Eşq həyatınıza bəzi çətinliklər gətirə bilər. Bu prosesdə münasibətdə olduğunuz və ya flört etdiyiniz insanla aranızda məsafə yarana bilər. Ünsiyyət problemləri ilə üzləşə bilərsiniz və qarşılıqlı fikir ayrılıqlarının böyüməsi mümkündür. Bununla belə, bu münasibətlərinizi gücləndirmək üçün bir fürsət kimi də qiymətləndirilə bilər. 23 iyul 2023-cü ildə Venera geriyə doğru hərəkətə başlayacaq. Ailənizdə və ictimai həyatınızda bəzi çətinliklər gətirə bilər. Bu prosesdə xüsusilə ailə üzvlərinizdə fikir ayrılıqları yaşaya bilərsiniz. Eyni zamanda dostluq münasibətlərinizdə bəzi çətinliklərlə qarşılaşa bilərsiniz. Ancaq bu, yalnız sizə daha yaxşı bir anlayış verə bilər. Bəlkə də ünsiyyət qurmaqda çətinlik çəkirsiniz və bu proses sizə bu işdə kömək edə bilər. 23 iyuldan sonrakı dövr ailənizdə və ictimai həyatınızda müsbət bir dövrə işarə edə bilər. Bu prosesdə xüsusilə ailə üzvlərinizlə daha yaxın münasibət qurma fürsəti əldə edə bilərsiniz. Eyni zamanda dostluq münasibətləriniz möhkəmlənə, yeni insanlarla tanış ola bilərsiniz. Siz həmçinin ictimai fəaliyyətlərdə iştirak etmək üçün hərəkətə keçə bilərsiniz. Ancaq bu prosesdə özünüzə limitlər təyin etmək və enerjinizi düzgün istifadə etmək vacibdir. Həmçinin həyatınızda zövq aldığınız şeylərə vaxt ayırmağı unutmayın. 27 iyulda Merkuri və Venera birləşəcək. Bu, iş və kariyera həyatınızda mühüm dönüş nöqtəsi ola bilər. Bu prosesdə yeni imkanlarla qarşılaşa və kariyeranızda irəliləyiş üçün addımlar ata bilərsiniz. Bundan əlavə, bu prosesdə münasibətləriniz möhkəmlənə bilər və həmkarlarınızla daha yaxşı harmoniyada işləyə bilərsiniz. Ancaq bu prosesdə tələsmədən doğru qərarlar vermək üçün diqqətlə düşünmək lazım ola bilər. Başqaları ilə ünsiyyətdə olduğunuz müddətdə açıq ünsiyyətdən istifadə edərək münaqişələrdən qaça bilərsiniz. 29 iyul bu, iş və kariyera həyatınızda daha analitik bir yanaşmaya ehtiyacınız olduğunu göstərir. Bu prosesdə daha intizamlı, mütəşəkkil və təfərrüat yönümlü bir iş tərzini mənimsəməli ola bilərsiniz. Daha effektiv ünsiyyət qurmağınız da vacibdir. Bu prosesdə həmkarlarınızla daha yaxşı harmoniyada işləyə bilərsiniz, lakin tənqidə açıq olmaq da faydalıdır.